Şükür. Yox, yox, ay doktor, sağ qurban olum. Mən həyata vallah sən qaytardın. Yazda mən Allah bunlardan da razı olsun. Sağ da qurban olum, köməyim olsun. Nə danışırsan? Mən həyata sən qaytardın. Mən elə bir dəli vəziyyətinə düşmüşdüm. Hə, yaxşı. Quran haqqı. İndi biraz şikayətləriniz qalıb. Hı? Biraz qalıb şikayətiniz. Evdə Az maz. davranışımdan elə çox yox. Amma öz içimdə hə. İçinizdə öz biraz içim- qalıb. Hə. Öz içimdə yəni həyatla belə Allah aşkına getməsin, belə barışamıram da bu iş məni çox sarsıtdı. Həyəcanınız əvvəl daha çox idi. Çox hə. İndi elə. Hə, çox çox. Ağlaması da Elə Ağla həmişə əvvəl çox ağlayırdınız. çox ağlayırdım. Sonra sizin dərmandan sonra ağlayırdım. Məsəl üçün onda 10 dəfə ağlayırdımsa, onda 2 dəfə ağlayırdım. Yenə də belə daşlaşmış kimi oldum. Ağlayırdım, yəni təhərincə, amma elə vəziyyət olur ki, bir gündə 10 dəfə, 12 dəfə doluram, boşalıram, doluram, uşaq evdən çıxmağı gözləyirəm, başlayıram. Allah işini göstərməsin.